Bu ailələrin evini bəzən ispirt çox yığır. Əbifət bəyəm, burada bilirsiniz məqam nədir? Sakin düz üstə. Xanım deyir ki, bizim gəlinimiz ailə çox normal şəkildə olduğu halda, durduğu yerdə uşağı götürüb aparıb evdə heç kəsə demədən aparıb verib uşaq evinə. Təhvil. Təhvil. Xanımın dediyinə istinadən deyirəm. Və Mənim də qardaşım evə şok gəlib oldum. soruşub. Ya xal qalır axır. İndi bu xanım çıxış yolunu özünə bir yol seçib bura gəlibdir. Bu müzakirələr olundu. İndi buna bir yol tapmaq Hər lazımdır. halda bunu biz bir Və dəfə bu eləyə gözəl bilməliyik. bayramda, bu 11 ayın sultanı, gözəl bu mübarək ayda bütün xalqımın tutduğu oruclarını Allah qəbul eləsin. Bütün Amin. problemlər, dərslər arxada qalsın. 2010, necə, 12-ci aya gözəl, xoşbəxt, can sağlığı ilə İnşallah. gedək. Kim ki pisliyə eləyir, kim ki pisliyə gedir, Allah onun cəzasını verəcək. Biz insanların gecikdə cəzasını çəkəcək. Ay, bəzən bu mövzuya yenidən qayıdacağıq. Telefon